İrəliyə yeriyib qadına yaxınlaşdım. O üzünü çevirib sakitcə mənə baxdı. Sonra güclə eşidiləcək səslə Valiya Osipovna dedi. Sonra tezcə də əlavə etdi. Mən erməni deyiləm, rusam. Qadının mənə dikilən gözlərindən məsumluq hiss etdiyimdən onun yaxşı bir adam olduğuna özümü zorla da olsa inandırmağa çalışdım. Həm də onun mən rusam deməsi içimə bir rahatlıq gətirdi. Hər halda qadının məni təlaşlandırmamaq üçün erməni olmadığını dilinə gətirməsi onun özünün də ermənilərə nifrət etməsindən irəli gəldiyinə məndə əminlik yaratdı. Yoxsa onun belə söyləməsinə nəyə ehtiyac vardı? Özümün sadəlövhlüyümə azığım tutduğu üçün tezcə də bu fikrimdən daşınıb ilanın ağına da lənət olsun, onun qarasına da deyib özümü bir azca sakitləşdirməyə çalışdım. Mənim də adım Səidədir, dedim və uşağı sol qolumun üstündə rahatlayıb sağ əlimi ona uzatdım. Qadın gözlərini havada asılı qalmış əlimə dikərək, mən iflicəm, qollarımı çətinliklə tərpədirəm, söylədi. Əlimi yanıma salıb, Tanrı sizə kömək olsun, dedim. Qadının gözlərinin azıcık qıyılmasından və dodaqlarının qaçmasından hiss etdim ki, hərəkətlərim xoşuna gəlmişdir. O mənə oturmaq üçün yer göstərdi. Stol çəkib oturdum. Sürücü artıq çıxıb getmişdi. Qadın mənim haqqımda azacıq da olsa məlumat alandan sonra bir qədər susub danışmadı. Oğlum narahat idi. Onun gün ortasının vaxtından ötürdü. Yumruqlarını düyünləyərək bir neçə dəfə bəkdən qışqırdı. Qadın bir söz deməyib, gah mənə, gah da qucağımda ağlayan uşağa baxaraq sifətini turşutdu. Hiss etdim ki, uşaqlı olmağım onun xoşuna gəlməmişdir. Amma hər halda o qadın idi. Yəqin ki, azacıq da olsa analıq hissi, qadınlıq hissi onu tərk etməmişdi. Odur ki, oğlum bir də ağzını açıb qışqıranda o dilləndi. Deyəsən, uşağınız sakit uşağa oxşamır. Fikir verirəm, bayaqdan narahatlıq keçirir. Bu, mənim sakitliyim üçün əlavə problemlər yaratmayacaq ki. Onun çox gözəl başa düşürdüm. Bilirdim ki, körpə uşaqlı olmağım qadını narahat edir. Odur ki, yox xanım, narahat olmayın. Siz düşündüyünüz qədər də oğlum narahat uşaq deyildir. Sadəcə olaraq onun yeməyinin vaxtından ötür. Qarnı doydu, yatacaqdır, dedim. Qadın yatağında qurcalandı. Bir halda ki, belədir, onda əmizdirin uşağınızı, dedi. Uşağa ana südü vermirəm. O adi südlə qidalanır, dedim. Qadın bir söz deməyib süstü. Sonra nəsə fikirləşdisə, yaxşısı budur mətbəxə keçin. Orada uşağınızı yedirtmək üçün bəlkə də bir şey tapdınız. Danışığından hiss etdim ki, o acıqlıdır. Ayağa qalxsam da hara gedəcəyimi bilmirdim. Ona görə ki, mən bu evin heç qibləsini belə tanımırdım. O yan bu yana baxdığımı görəndə qadın mətbəxin yerini bilmədiyimi anladı. Odur ki, başını azacıq qovzayıb sol tərəfdəki qapını mənə göstərdi. Ora keçin, dedi. Mətbəxə keçdim. Tör-töküntü, bulaşıq qabı qacaq əlindən ayaq qoymağa yer yox idi. Elə bil, bir müddət bundan qabaq zəlzəl olmuşdu burada. Siyirmələrin birindən bir paket quru süt tapıb götürdüm və onu suya tökərək qaynadaraq oğluma içirtdim. Uşaq elə bil buna bəndiymiş. O saatda xurt düşüb yatdı. Onu döşəmənin üstünə qoyub, üstünü bir şeylə örtdüm. Sonra mətbəxə keçib, oranı sahmana salmağa başladım. Birazdan çay da hazır oldu. Stəkana çay süzüb xəstə qadına verdim. İşgüzarlığım deyəsən xoşuna gəlmişdi onun. Yavaş-yavaş isnişməyə başlayırdıq. Hətta yemək hazırlayıb öz əllərimlə onu yedizdirəndə necə də razılığını bildirirdi. Qadının sözlərinə görə bir müddət bundan qabaq ərinin hardansa tapıb gətirdiyi bir qız ona qulluq edirmiş. Qız 1-2 ay onun qulluğunu tutandan sonra birdən-birə yoxa çıxıb, harasa çıxıb getmişdi. Qızın evdən getməyinin günahını qadın ərində görürdü. Ərim körgöz və kobud bir adamdır. İtə də meyil salanın birisidir, deyirdi. Qadının söylədiyinə görə uzun müddətdir bu xəstəlikdən əziyyət çəkir. Axşamüstü əri də gəlib çıxdı. Arvadı ilə mənim yan-yana oturub söhbət etdiyimi görəndə, nə tez dil tapdınız, dedi. Valiya ərinin atmacasına belə cavab verdi. Qadınlar harada doğulduqlarından asılı olmayaraq, bir-birləri ilə ədavətləri olmur. Bu şərtlə ki, kişilər burunlarını araya soxmasalar. Düz demirəmmi, Ohan, deyə qadın ərini cırnatmaq istədi. Lakin ərinin ona cavab vermədiyini görüb yenidən söz atdı. Qadınlar kişilər kimi axmaq deyillər, ha, bir-birləri ilə ədavət aparsınlar. Bir-birlərini dünya malından sarı qırıb çatsınlar. Bir də ki, sizin bu
Mənasız və axmaq müharibənizin şəxsən bizə heç bir dəxlisi yoxdur. Elə deyilmi Səidə? Deyə qadın üzünü mənə tutdu. Canımın dərdindən başımın işarəsi ilə onun sözləri ilə razılaşdığımı bildirdim. Amma onun mənasız saydığı bu müharibənin şəxsən mənə çox böyük dəxli vardı. Bu mənasız müharibədə mən həyatımın bütün mənasını itirmişdim. O gecə şam yeməyini onlar üçün mən hazırladım. Donuz ətindən qovurma bişirmişdim. Bunu məndən Valiya istəmişdi. Ömrümdə birinci dəfə idi ki, donuz əti bişirirdim. Hələ ərim Rus ordusunda xidmət edəndə bəzən evə donuz əti gətirərdi. Mən onu zibil qutusuna ataraq bişirməkdən imtina edərdim. Hazırladığım xörək onların xoşuna gəlmişdi. Bunu sifətlərindən oxudum. O cür ağır xəstəyə baxmaq mənim üçün çox çətin idi. Adətən belə xəstələrin qulluğunu yaxın adamları, anaları, bacıları, qızları tuturlar. Özü ya da adam belə çətinliyə bir həftədən artıq tab gətirə bilməzdi. Çünki belə yataq xəstəsi olan adamların yemək içməklərindən savayı, onların götür-qoyu, alt üstlərinin təmizliyi də vardı. Belə xəstələr gün ərzində bir dəfə də olsun yataqdan qalxa bilmirlər. Onların bütün qulluqları yataqda tutulmalıdır. Təkcə gələn günü iki dəfə onun yerini dəyişdirmişdim. Çarəm nə idi? Görünür, mənimki belə gətirmişdi. Dözməliydim. Həyətdəki balaca daxmada yerləşmişdim. Buranın babat şəraiti vardı. Görünür, bura qış ayları rahatlanmaq üçün nəzərdə tutulmuşdu. Axşam işlərimi qurtardıqdan sonra mənim üçün nəzərdə tutulmuş otağa çəkilər və oğlumla baş-başa qalardım. Belə vaxtlarda oğlumu sinəmə sıxaraq bu qərib məkanda canımı sıxan dəhşətli ağrılardan azacıq da olsun qurtulmağa çalışardım. Mümkün olmurdu. İki daş arasında qalan adam kimi canım sıxılırdı. Bir anlıq da olsun sakitlik tapa bilmirdim. Birinci gecə idi ki, onlara köçmüşdüm. Oğlumun rahatlayıb yatırdandan sonra çarpayda oturub fikirə getmişdim. Birdən qapı döyüldü. Bildim ki, ev sahibidir. Ondan başqa kim olmalı idi ki? Əslində, bayaqdan ürəyim çək-çəkidə idi. Bilirdim ki, o gələcəkdir. Çünki arvadının dünən əri haqqında dediyi sözlər hələ də qulağımdaydı. Durub qapını açdım. O idi. İdman paltarında qapıda dayanmışdı. Özü də möhkəm içkili idi. Ağzındakı siqaretin tüstüsünü burnunun dəliklərindən fısqırda-fısqırda. Bilirdim ki, darıxacaqsan. Onun üçün də gəldim, sənə baş çəkim. Otağa keçdi. Qapı ağzında quruyub qalmışdım. Nə edəcəyimi özüm də bilmirdim. Ev onunkuydu. Evindənmi qovacaqdım? Qapı ağzında dayandığımı görüb, qolumdan yapışdı və özünə tərəf çəkib. Gəl bura, dedi. Bundan sonra səni darıxmağa qoymayacağam. Unutduracağam sənə bütün dərdi-sərini. Görərsən, onda görəcəksən ki, dünyada necə ağıllı və zirəkli kişilər var. Dua edəcəksən canıma, sevəcəksən məni. Lap ilk məhəbbətin kimi. Bəlkə ondan da artıq. Bilmək olmaz, bəlkə uşaqlarımız da oldu. Hə, düz demirəmmi? Deyə o bəşdən qəhqəhə çəkib güldü. Onun qollarını belimdən aralayıb qapını örtdüm. Qapını örtdüm ki, onun bu iyrənc danışıqlarını heç olmasa xəstə qadın eşitməsin. Divara söykənib yalvarıcı nəzərlərimi onun üzünə dikmişdim. O isə səndələyə-səndələyə üstümə yerdi. Otağın işığını söndürüb qolumdan tutdu və çarpayıya uzatdı. Yalvarmaq istədim. Bildim ki, mənasızdır. Məni burada zəif və aciz bildiyi üçün gücünə, zoruna arxayın olaraq bildiyini edirdi. Don vurmuş adamlar kimi səssizcə gözlərimi evin tavanına dikmişdim. Allahıma baxırdım. Belə zülümləri öz aciz bəndəsinə çəkdirdiyinə və bunları yuxarıdan dinməz söyləməz seyr etdiyinə görə ürəyimdə onu qınayırdım. Bu dəmlərdə o han Allahımdan çox-çox güclü görünürdü mənə. Səidə susub söhbətinə bir qədər ara verdi. Onun bu danışığı məni də haldan çıxartmışdı. Mənə elə gəlirdi ki, Səidə bu dəmlərdə bütün kişilərə nifrət edir. Elə mənim özümə də. Utandım və gözlərimi döşəməyə dikərək bir müddət sustum. Səidə hələ də başını əlləri arasına alaraq fikrə getmişdi. Onun nələr düşündüyündən xəbərsiz idim. Belə vaxtlarda çox acizləşirəm. Dəfələrlə olub ki, istəmişəm ki, nəsə təskinlik verim, düşdüyü vəziyyətdən çıxarım, ancaq bacarmamışam. Söz tapa bilməmişəm deməyə. Elə əzab çəkmişəm ki, indi Səidəyə də deməyə bir söz tapa bilmədiyim üçün utanıb xəcalət çəkirdim. Onda oğlum Ruslan yuxudan ayılıb ağlamağa başladı, deyə Səidə söhbətinin ardını danışmağa başladı. Qalxıb onu sakitləşdirmək istədim. O han qoymadı.
Uşağı göstərib, yaman biz uşaqdır ha, deyib vəhşi kimi gülməyə başladı. Sonra əlini uzadıb uşağı silkələyə-silkələyə. Bundan sonra sən mənim oğlumsan, eşidirsən? Adın da Aşotdur. Aşot, bir mənə bax, gör nə edirəm, bir qeyrət uşaq. Niyə ağlayırsan? Sən ki atana qovuşmusan, səfi, küçük, deyə o uşağa bir çapalaq ilişdirdi. Oğlum bəkdən qışqırıb tez də çiridi. Onun bu hərəkəti ürəyimə xəncər kimi soxuldu. Əsəbimdən başımı zərblə döşəməyə çırptım. O an ayağa qalxıb otaqda o baş bu başa var gəl etdikdən sonra küncdəki televizorun düyməsini basıb yandırdı. Qəribə idi, televizor işıqlanan kimi otağı erməni müğənnisini oxuduğu Sarı gəlin mahnısının həzin sədaları bürüdü. Elə bil başıma qaynar su tökdülər. Bu nədir ilahi, dedim. Yoxsa insana bədbəxtlik üz verəndə onun taleyi tərsinə gəlir. Bu musiqini eşitməsəydim, bəlkə də özümü birtəhər toxtadıb sakitləşdirə bilərdim. Mənim qadınlığım, təmizliyim elə birinci gün əsir düşəndə ləkələnmişdi. İndi oturub buna yas saxlamağın onsuz da mənası yox idi. Məni yandıran başqa şeydi. O vaxt gəlin keçən zaman əlinin mənim üçün çaldırdığı Sarı gəlin mahnısını indi düşmən tərəfindən təhqir olunduğum vaxt səslənməsi idi. Bu lənətə gəlmiş Sarı gəlin mahnısı nəyə görə addım bu addım məni izləyirdi, düşündüm. Yoxsa bu məhv olmuş bir də heç vaxt geri dönməyən xoşbəxtliyimin ruhudur. Məni qarabaqara izləyir. Ürəyim doğmuşdu, ağlamaq istəyirdim. Özümü zorla saxladım. Başımı qaldırıb pəncərənin qarşısında dayanaraq musiqinin ritminə uyğun cırtma çalan Ohanın qarasınca pıçıldadım. Eybi yoxdur, dedim Ohan. Əgər bu qisası səndə qoysam, onda mənə etdiyin zülmlər qoy ananın südü kimi sənə halal olsun. Axşamdan xeyli ötmüş o çıxıb getdi. Yorğun olsam da gözlərimə yuxu getmirdi. Yerimin içində büzüşüb qalmışdım. Nə edəcəyim barədə düşünürdüm. Özümü öldürmək mənim üçün çox ucuz olardı. Yox, mən belə ucuz ölümü qəbul edə bilməzdim. Beynimdə ilişib qalmış bu fikirlər çözələndikcə olan qalan ağlım da başımdan çıxırdı. Səhərə yaxın 1-2 saat yata bildim. Valyanın axşamki tapşırığına görə tez durmalıydım. Ayağa qalxıb əvvəlcə oğlumun yerini açdım. Onun əski üsküsünü dəyişib rahatladım. Sonra isə eyvana qalxdım. Qadın yerinin içindən boylanırdı. Ona salam verdim, almadı. Hiss etdim ki, acıqlıdır. Yəqin ərinin axşamki oğraşlığından xəbər tutmuşdu. Bir söz deməyib mətbəxə keçdim və səhər yeməyi hazırlamağa başladım. Fikrim hələ də dağınıq idi. Axşamki hadisə səslənən musiqi bir anda olsun yaddaşımdan silinmirdi. Çətin vəziyyətə düşmüşdüm. Çay hazır olunca qadının yatağını dəyişdim. Hələ də acığı soyumamışdı. Mənimlə danışmaq belə istəmirdi. Ürəyimdə onun qarasınca, sən nə qədər bəxtəvər olduğunu anlamırsan, lənətə gəlmiş xəstə qadın, dedim. Kaş mən də sənin kimi yorğan döşək möhtacı olaydım. Amma öz evimdə ailəmin yanında olaydım. Daha gecələr zatı, qanı qarışıq olan birisinin yatağında yatıb, gündüzlərsə sənin kimi nanəcibin pox-püsürünü təmizləməyəydim. Səidə bir xeyli susub danışmadı. Onun həddən artıq həyəcanlandığını hiss etdiyimdən nəfəsimi içimə çəkib özümü yığışdırdım. Gün ortadan ötmüşdü. Bunu Səidə də hiss etdiyindən söhbətinə ara verib, qoy bir sənə çay dəmləyim. Görürsən, bayaqdan başım söhbətə qarışdığından hər şeyi unutmuşam, deyə o ayağa qalxdı. Ona mane olmaq istəmədim. Doğrudan da ürəyimdən heç nə keçmirdi. Oturub onun söhbətlərinə qulaq asmaq istəyirdim. Amma qadını da nəzərə almaq lazım idi. 2 gün idi ki, buradaydım. Onun düz ağıllı başlı çörək yeyən vaxtını görməmişdim. Səidə çay dəmləmək üçün ayağa qalxanda, mən də ayaqlarımın keyini açmaq üçün oturduğum yerdən durub, otaqda yavaş-yavaş vargel etməyə başladım. İt küncdə həmişəki qaydada başını pəncələrinin üzərinə qoyaraq mürgüləyirdi. Ona kənardan diqqətlə baxdığımı görəndə Səidə dedi: "Çəkinməyin. O çox sakit heyvandır. Bizlərdə belələrinə qonaq ötürən deyirlər. Bir də ki, o qocalıbdır. Günü ancaq yatmaqla keçir. Yazıq neyləsin? O da mənim kimi o qədər əziyyət çəkibdi ki." Qadının bu sözlərindən sonra itə yaxınlaşdım və onun düz burnunun ucunda çömbəldim. İt başını qaldırıb üzümə baxdı. Sonra könülsüz halda bir iki ağız hürdü. Bu hürməkdən çox papiros çəkən adamların öskürməyinə bənzəyirdi.
Əlimi uzadıb itin başını sığalladım. Mənim bu hərəkətim Səidənin xoşuna gəldiyindən, "Görürsünüz," dedi. "Necə də mehribandır. Bilirdim ki, siz onu sevəcəksiniz." Mən qadının bir az da könlünü açmaq üçün, "Hə, çox mehriban və ağıllı oğlunuz vardır," dedim. Mənim bu sözlərim doğrudan da onun çox xoşuna gəldi. Hətta biraz qımışdı da. İtdən aralanıb otağın divarına vurulmuş xalçanın qarşısında dayandım. Gözəl xalça idi. Onun haradan gəlib bura düşməyi məni çox maraqlandırırdı. Axı bu evdə gözə gəlimli elə bir şey yox idi bu xalçadan savayı. Xalça öz xalçalarımızdan idi. Əllə toxunmuşdu. O bunu haradan əldə edə bilərdi, fikirləşdim. Diqqətlə baxdığımı görüb o mənə yaxınlaşdı. Yanaşı dayanıb nəzərlərini xalçaya dikdi. Xalçaya elə baxırdı ki, sanki onu birinci dəfə idi görürdü. "Gözəl xalçadır," deyə onun üzünə baxıb başımı buladım. Səidə dərindən ah çəkib məni təəccübləndirəcək tərzdə, "Anamın qız vaxtı öz əlləri ilə toxuduğu xalçadır. Atamın adına toxunmuşdu. Bax, xalçanın sol küncündə atamın adını yazıbdır," deyə qadın mavi rəngli ipliklə yazılan sözləri mənə göstərdi. İstədim soruşam ki, "Səidə, bəs bu xalça haradan gəlib sənin əlinə düşübdür?" O elə bil ürəyimdəkilərini oxuyurmuş kimi, "İki həftə idi o hanın evinə köçmüşdüm," dedi. "Bu iki həftə ərzində yatdığım yerin harda olduğunu bilirdim, bir də mətbəxin. Evin qalan otaqlarından isə xəbərim yox idi. Əslində məni heç bir şey maraqlandırmırdı. Bu evdə nə vardı, nə yoxdu. Bir dəfə necə oldusa, valiyə mənə otaqların hansındasa ona lazım olan bir şeyi tapıb gətirməyi tapşırdı. Deyilən otağa girəndə qapının ağzındaca donub qaldım. Divardan bax, bu xalça asılmışdı. Görən kimi tanıdım. Necə də tanımayaydım. Bu xalça vaxtıyla bizim evdə ən əziz və qiymətli bir əşya idi. Anamın atama hədiyyəsi olduğu üçün hamımıza dəyərli idi. Məni ağrıdan bir də o idi ki," deyə Səidə dərindən köks ötürdü. "Erməninin evində bu xalçanın üstündə atamın qoşəlüllə tüfəngi də asılmışdı. Atam mahir ovçu idi. Ovdan heç vaxt əli boş qayıtmazdı. Tüfənglə xalça o hanın əlinə haradan keçmişdi bilmirəm. Otağa girib xalçanın qarşısında dayandım. O anda mənə elə gəldi ki, heç nə baş verməmişdir. Nə müharibə olubdu, nə mən əsir düşmüşəm, nə də ki düşmənlər ev eşiyimizi qarət edibdir. Elə bu evdə bizimdir. Divardaşı xalçanı da anam nə vaxtsa bura asıbdır. Bu tüfəngi də atam ovdan qayıdıb bura qoyubdur. Amma heyf ki, düşündüklərimin hamısı bir xəyal idi. Onda özümü saxlaya bilməyi bağladım. Necə də ağlamayaydım. Doğmalarımın ruhu hopmuş əşyaları gördüm. Səsimi Valiya da eşitdi. Çölə çıxanda səbəbini soruşdu. Mən də baş verənləri açıb ona söylədim. Fikrə gedib sustu. Səhəri gün ona nahar hazırlayarkən mənə bu sözləri dedi. "Səidə, qızım, mən sənə icazə verirəm. Nə vaxt ürəyin istəsə, otağa girib ata-ananın yadigarlarına baxa bilərsən." Ürək eləmirdim onlara baxmağa. Düzü onları görəndə ürəyim sıxılırdı. Amma arada 5-10 dəqiqəliyə otağa girib, əlimi ata-anamdan qalma yadigarların üzərinə sürtməklə yaralı qəlbimə elə bir su siləmiş olurdum. Tüfəngi Ohan bir ovçu dostuna bağışladı. Mənim bundan heç xəbərim də olmadı. Sonradan tüfəngin birdən-birə yoxa çıxdığını soruşanda özü açıb məsələni dedi. "Xalça isə görürsən də burdadır. Biz o viranədən yola düşəndə Valya xalçanı divardan açdırıb özümlə götürməyə məsləhət bildi. Yazıq ata-anamı da ermənilər meşədə güllələyibmişlər. Bunu mənə hələ hərbi düşərgədə yaşadığım vaxt bir nəfər keçmiş qonşularımızdan dedi. Onda bütün bəd xəbərlərin hamısı cəmlənmişdi ürəyimdə. Ürəyim iri bir qəbristanlığa dönmüşdü onda. Ərim əlinin qəbri, ata-anamın, qohum əqrabanın, dost tanışların, kimlərin qəbri yox idi ki? Şəhidlər qəbristanlığı idi elə bil mənim ürəyim." Səidə mənə də özünə də çay süzüb stolun üstünə qoydu. Çay içməyə meylim çəkmirdi, amma bilirdim ki, mən içməsəm o da stəkana əl vurmayacaqdı. Odur ki, çaydan bir iki qurtum içdim. Sonra qadın ayağa qalxıb itin yeməyini verdi. Oturmaq istəyirdi ki, dilləndim. "Səidə, bura gələndə biraz şirniyyat almışam. Bəlkə gətirəsən, çayla yaxşı olar." Mənim ərköyünlüyüm onun xoşuna gəlmişdi. Küncə qoyduğu bağlamaları eşələyərək şirniyyatı tapıb çıxartdı
və onu eləcə gətirib stolun üstünə qoydu. Mən qadının bir şey yeməsini istəyirdim. Bilirdim ki, o səhərdən dilinə heç nə vurmayıbdır. Onun üçün də əlimi şirniyyata birinci mən uzadıb, çayla özgə ləzzəti var, dedim. O da şirniyyatdan birini götürüb yedi. O yediksə elə rahatlanırdım ki, fürsətdən istifadə edib Səidənin eynini açmaq, ona azacıq da olsa rahatlıq gətirmək üçün eşitdiyim bir əhvalatı ona danışmağa başladım. Məqsədim həm də düşmənlərimizin necə məkirli və iblis olduqlarını ona anlatmaq idi. Əlbəttə, bunları Səidə məndən daha yaxşı bilirdi. Amma yenə də bunları söyləməklə qadına anlatmaq istəyirdim ki, düşmənlərimiz təkcə döyüş zamanı deyil, hər vaxt öz hiləkərliklərini saman altdan su yerindən sayaq yeritməyə çalışıblar. Səidə əlini çənəsinə qoyub diqqətlə mənə qulaq asmağa başladı. Belə nəql edirlər ki, dedim. Keçmiş zamanlarda varlı, mülklü bir kəndə bir nəfər gəlib deyir ki, sizin bu yerlər mənim çox xoşuma gəlir. Mənə buralarda bircə mıxça yer verin. Ora bir dənə mıxça sancım. Hər dəfə buralara gələndə o mıxçaya baxıb fəxr edim ki, heç olmasa bu gözəl yerlərdə mənim də bir mıxça yer qədər yerim var. Cəmaat deyir ki, a kişi, bir mıxça yer nədir ki, gəl sənə geniş sahə yeri ayıraq, özünə kefin istədiyin kimi ev eşik düzəlt. Qərib adam isə bu təklifdən imtina edir və bir mıxça yeri bəsimdir, deyir. Kənd əhli razılığa gəlib bir ağızdan, mıxçanı hara istəyirsən sanc, deyir. Qərib adam kəndin ortasında bir mıxça çalıb, deyir. Deməli, bu mıxça mənimdir. Burada nə istəsəm asa bilərəm. Onda and için ki, mıxçaya toxunmayacaqsınız və orada hər nə assam, nə ona, nə də mənə dəyməyəcəksiniz. Cəmaat andaman edir ki, heç kəs sənə gözün üstə qaşın var deməyəcək. Qərib adam gətirib mıxçadan bir cəmdək asır. Yayın isti günündə cəmdək qaldıqca iylənib bütün kəndi bürüyür. Kənd əhli yığışıb qərib adama deyir ki, axı cəmdəyin iyi bizi öldürdü, onu aparıb bir yerdə torpağa bastır. Qərib, şərtimiz şərtdir deyir, axı and içmisiniz? Cəmaat bu kələkbaza aldandıqlarını bilib, oradakı ev eşiklərini tərk edərək başqa yerə köçür. Bir mıxça yeri olan qərib adam böyük bir əraziyə sahib olur. Görürsən Səidə, dedim. O vaxt ruslar mıxçanı Türkiyə ilə Azərbaycan arasında sancıb, erməni adlı bir iyrənc cəmdəyi də gətirib asıb onun başından. İllər keçdikcə bu iyrənc cəmdək bir az da iylənərək ətrafdakıların qaçıb dağılmasına səbəb olur. Nə vaxta qədər ki, o qurdlu cəmdək oradan çıxarılıb, torpağın ən dərin qatlarına bastırılmayıb, bizim günümüz ağır olacaqdır. Səidə asta-asta başını yırğalayaraq sözlərimi təsdiqlədi. Birazdan o süfrəni yığışdıraraq stəkanları öz yerinə qoydu. Sonra keçib itin yanındakı kətilin üstündə oturdu və itin başını sığallaya-sığallaya söhbətinin ardını danışmağa başladı. Mən yaşadığım evin sağ tərəfində bir ərzaq ambarı, sol tərəfində isə balaca bir it daxması vardı. Orada qoyun itinə oxşar yeşə bir qancıq it bağlanmışdı. İt səhərdən axşamacan böyrünü yerə vurub mırıldayırdı. Mən ora gələndə itin qarnında balaları vardı. Üstündən 2 ay keçəndən sonra it 4 kiçik doğdu. Doğulan günün səhəri o han kiçiklərdən ikisini götürüb harasa apardı. Valyadan öyrəndim ki, o hana bu iti rusiyalı zabit dostu bağışlayıbdır. İt adi itlərdən deyil, o döyüşkən itdir. Belələrini itbazlar göydə axtarırlar. Onda anladım ki, Ohan niyə görə bu itin üstündə əsirmiş. Sən demə, iti saxlayırmış ki, onun küçüklərini satsın. Bir gün səhər Ohanın hayküyü həyəti başına götürmüşdü. O eynən həyətdəki qancıq it kimi ulayırdı. Mən həmin anda xəstə qadının qulluğunu tuturdum. Ohanın niyə belə haray həşir saldığının səbəbini anlamadığımıza görə, qadınla bir-birimizin üzünə baxırdıq. Bir qədər sonra mən həyətə düşdüm. Onun bağırmağının səbəbi aydın oldu. Ohan keçən axşam işdən dönəndən sonra itin bitsirkə bastığını görüb, onu zəhərli dərman qatılmış suyla çimizdiribmiş. Dərmanın dozası artıq olduğuna və it özünü yalayıb qurutmaq istədiyinə görə zəhərlənib ölmüşdü. Valya itin öldüyünə sevinirdi.
Ohan iti dədəsindən çox istəyir, deyirdi. İtlə bu qədər oturub durduğundan xasiyyəti də itinki kimidir, deyə arvad deyinirdi. Elə yaxşı oldu gəbərdi. Sən də buna sevin, yoxsa başına əlavə oyunlar açacaqdı bu it sənin, deyə qadın mənə xəbərdarlıq etdi. O günü Ohan işə də getmədi. Səhərdən axşama kimi həyətdə ora-bura vurnuxaraq deyindi. Çox əsəbləşmişdi. Günorta yeməyini qabağına qoyanda da donuz kimi fınxırıb vurub qaba aşırdı. Mən də ehtiyat etdiyimdən hər dəqiqə başı uşağa baş çəkirdim ki, ağlayıb eləməsin. Qorxurdum əlindən bir xatazat çıxar. Anaları öləndən sonra iki üç küçüyü səhərdən axşamacan zingildəyirdilər. Nə vaxt baxsaydım, o hanı it damının yanında küçüklərin başları üstünü kəstirdiyini görərdim. O yan yörəsinə çoxlu qab-qacaq düzərək onları yedirtməyə çalışardı. Bir-iki günlük it küçükləri isə heç nəyə məhəl qoymadan acı-acı zingildəyirdilər. Çünki onların hələ əməlli başlı gözləri belə açılmamışdı. Səhəri gün işim bir az da çətinləşdi. Onsuz da başımdan aşan iş gücün üstünə biri də əlavə olunmuşdu. O da küçüklərə qulluq göstərmək idi. Valya elə düz deyirmiş. Səhər tezdən Ohan işə gedəndə mənə möhkəm-möhkəm tapşırardı ki, əgər küçüklərə bir şey olsa, öz bəxtimdən küsüm. Bilirdim ki, o xəbis adamdır. Əgər küçüklərin başına bir iş gəlsə, mütləq ya mənə, ya da uşağıma bir zərər toxunduracaqdı. Odur ki, hər dəqiqə başı küçüklərə göz qoyurdum. Amma nə qədər çalışsam da küçükləri yedirə bilmirdim. Qabaqlarına qoyduğum süd dolu qabı ya vurub aşırar, ya da ona məhəl qoymazdılar. Küçüklər səhərdən axşama kimi bir-birlərinə sığınıb qalardılar. Ohan isə işdən qayıdanda onların bir şey yemədiklərini görüb bəş qəzəblənərdi. Onlar ölüb eləsə, vay sənin halına, deyərdi. Qalardım məəttəl. Axı nə edim ki, bu andıra qalmış küçüklər başıma ayrı bəla açmasınlar. Ürəyimə dammışdı ki, küçüklərdən sarı başım ağrıyacaqdı. Bir axşam xəstə qadını yedizdirib aşağı qaldığım daxmaya düşdüm ki, uşağa bir az süd qızdırıb verim. Elə bu vaxt qapı açıldı. Gələn Ohan idi. Ondan başqa kim olacaqdı ki? Qucağında həmən o iki it küçüyü də vardı. Belə gəldiyi vaxtlar çox olardı. Pişik balasını dişində gəzdirdiyi kimi. Ohan da küçükləri qoltuğunda gəzdirərdi. Bir də gördüm, gecədən xeyli keçmiş özünü soxdu içəri. Bir-iki saat oturduqdan sonra çıxıb gedərdi. Bu dəfə də elə başa düşdüm ki, o yenə də vaxt öldürmək üçün gəlibdir. Otağa keçib divanda əyləşdi. Bir qədər küçükləri qucağında saxladıqdan sonra üzünü mənə tutub dedi. Bunlar heç nə yemirlər, axırda acından öləcəklər. Mən bir söz deməyib sustum. Əslində küçüklərin ölməsini istəyirdim. Çünki həm oğluma, həm də xəstə qadına ayırdığım vaxtdan çox onları ayırırdım. Onunla belə hər gün bu küçüklərdən sarı üzüm damlanırdı. Birdən Ohan məndən soruşdu. Südün varmı? Mənə elə gəldi ki, küçüklərə içirtmək üçün o məndən süd istəyir. Ona görə də bildirdim ki, bu gün gətirilən süd hələ də qalıbdır. Ohan mənim bu sözlərindən sonra yerində qurcalanıb dişlərini ağartdı. O süddən demirəm. Deyirəm, yəni döşlərində süd varmı? Küçüklərə əmizdirməyə. Onun sözlərini zarafat zənn etdiyimdən əhəmiyyət verməyərək öz işimlə məşğul olmağa başladım. O mənimlə ciddi söhbət etdiyini bildirərək, mən səninlə zarafat etmirəm. Sənə deyirəm ki, südün var bu köpəklərə əmizdirməyə. Onun sözlərinin zarafat olmadığını anlayandan sonra özümü bir qədər yığışdırıb, südüm olsaydı öz uşağımı əmizdirərdim də. Nə vaxtı buradayım, görmürsən uşağa inək südü verirəm, dedim. O məndən əl çəkməyərək, məni maraqlandırmır, sən öz küçüyünə nə içirirsən, dedi. Sənə deyirəm ki, mənim küçüklərim acdır, onları əmizdir. O bu sözləri deyəndən sonra qucağındakı küçükləri divanın üstünə buraxıb ayağa durdu və mənə yaxınlaşıb yaxamı didişdirməyə başladı. Ona yalvarıb xahiş etdim ki, bu istəyindən vaz keçsin, mən bunu bacarmaram. O isə məni təkid etməyə başladı. Divara qısılıb qalmışdım. Ohan mənə yaxınlaşıb yaxamdan tutdu və bir göz qırpımında paltarımın yaxasını şırğaladı. Sonra qolumdan yapışıb divanda otuzdurdu.
Küçüklər böyür başımı isiləyərək zingildəyirdilər. O küçükləri yerindən alıb qucağıma verdi və əmr etdi ki, onları döşələrimə salım. Hələ lap uşaqlıqdan, itdən pişikdən zəhləm getdiyinə görə qucağımdakı iti görəndə ətim çimçəkdi. Küçüklər mənim açıq sinəmə soxularaq burunlarının seliyini axıda-axıda nə isə axtarırdılar. Ohan isə Əzrail kimi başımın üstündə dayanaraq əmr etməkdə davam edirdi. Eşitmirsən əmizdir onları, deyirdi. Oturduğum yerdəcə donub qalmışdım. Küçüklərə əl vurmağa irənirdim. Elə bu vaxt sifətimə dəyən şillə zərbəsi qulaqlarımda əks səda verdi. Başım divara çırpıldığından bərk ağrı hiss etdim. Küçüklər qucağımdan yumbalanıb döşəmənin üstünə düşdülər. Bu dəfə onlar ayaqlarıma dolaşmağa başladılar. Ohan tez diz üstə çöküb küçüklərdən birini yerdən qaldırdı və onu mənim sinəmə basıb Tötkərim, deyə üstümə bağırdı. Mən nə edəcəyimi bilmirdim. Əsirlikdə olduğum zaman başıma çoxlu müsibətlər gətirilmişdi. Bunlar nə qədər dəhşətli olsa da birtəhər dözmüşdüm. Amma indi erməninin it küçüklərini mənə əmizdirmək istəməsi, bu ki, görünməyən bir iş idi. Bu təhqiri heç cür qəbul edə bilməzdim. Özümü toplayıb sinəmdə sümsünən küçüyü əlimə aldım və var gücümlə onu divara çırptım. Küçük bərkdən zingildədi. Bunu görən Ohan küçükdən də bərk səs çıxararaq baş gözümü yumruqlamağa başladı. Ağız burnum alqana bulaşmışdı. Sayı bilinməyən güclü zərbələrin təsirindən az qalırdı ki, ağlım başımdan çıxsın. Bir az da belə davam etsəydi, yəqin ki, Ohanın əlində öləcəkdim. Son qüvvəmi toplayıb onun sinəsindən itələdim və otaqdan bayıra atıldım. Bircə pənahım xəstə qadın idi. Özümü onun yanına yetirdim. Qadın məni bu halda görəndə qorxdu və bir-iki ağız Ohan, Ohan deyə bağırdı. Başıma gətirilənləri sanki yuxuda görürmüş kimi öz-özümə sayıqlayırdım. O gecə səhərə qədər gözlərimə yuxu getmədi. Baş verən hadisəni fikirləşəndə inana bilmirdim ki, bunların hamısı mənim öz başıma gəlibdir. O gecə yuxumu da qarışdırmışdım. Qəribə yuxular görürdüm. Görürdüm ki, it küçükləri məni əmirlər. Yuxudan hövlan çoyanırdım. Bir az mürgüləyən kimi yenə də it küçüklərini görürdüm. Son hadisədən sonra vəziyyətim bir az da ağırlaşmağa başladı. Bir yandan xəstə qadın, bir yandan öz uşağım, bir yandan da evin iş gücü tamam məni yorub əldən salmışdı. Hələ bunlar azmış kimi küçüklər də bu yandan çıxdı. Oğluma vaxt ayırmağa macal yox idi. Onu bilirdim ki, yazıq balamın qarnını ala yarımçıq doyuzdururdum. Onun əski üsküsünü dəyişdirməyə də vaxt qalmadı. Artıq o böyümüşdü. Xırda-xırda addımlar atırdı. Uşağın belə bir vaxtında onu tək qoymaq çox çətin idi. Hər an bir ziyanlıqla üzləşə bilərdi. Bir neçə dəfə qaynar çayını ki çəkib üstünə aşırarkən özümü yetirib qarşısına almışdım. Məcbur qalıb oğlumun ayağına ip bağlayıb ipin ucunu da çarpayıya düyünləyərdim. Yazıq uşaq o qədər o yan bu yana dartınardı ki, axırda ayağının kəsildiyini görüb sakitcə büzüşüb çarpayının yanında oturardı. Axşamlar əlim boşalandan sonra uşağı qucağıma alıb onun qıçlarındakı kəsilmiş yerlərini görəndə ürəyim göynəyərdi. Çəkdiklərimi bircə uşağımı qucağıma alarkən müvəqqəti də olsa unudardım. O da bir anlıq olardı. Bəzən oğlumu bağrıma basıb dəqiqələrlə onu qoxlamaqdan usanmazdım. Onun ilıq nəfəsini ciyərlərimə çəkəndə birazca sakitləşib toxtayardım. Baş vermiş hadisədən qorxduğum üçün küçükləri zorla da olsa yemləyərdim. Horradan, sıyıqdan hazırlayıb onların boğazına tökərdim ki, acından gəbərib ölməsinlər. Ohanın kefi kökəlmişdi. Sanki çoxdan axtardığını tapmış kimi sevinərdi. Gecələr də küçüklərə görə Ohan çox vaxt mənim yanımda olardı. İlk axşamdan gələr, gecə yarıdan keçəndən sonra isə çıxıb gedərdi. Qadını bunların hamısını bilirdi. Amma bu barədə ona bir söz deməyə ehtiyat edirdi. Ara sıra söhbət zamanı olub keçənləri, Ohanla aramızda baş verənləri məndən soruşardı. Mən isə susub ona cavab verməzdim. O qadın idi. Baxışlarımdan, hərəkətlərimdən anlamalı idi ki, onun qəbristanlıq bayquşuna oxşar ərindən onsuz da zəndi zəhləm gedir. İnsan ilbizdən iyrəndiyi kimi ondan iyrənirdim. Səidə bu sözləri deyərkən onun sifətinin necə də alışıb yandığının şahidi olurdum.
Mənə elə gəlirdi ki, bu dəqiqə o ayağa qalxaraq evi vurub yıxacaq və əlinə keçənlərin hamısına od vurub yandıracaqdır. Amma bir qədər sonra coşduğu kimi də sakitləşib susardı. Elə bil dağ çayı idi. Birdən kükrədiyi kimi birdən də sakitləşirdi. Səidə oturduğu yerdəcə yanında uzanmış və sanki yuxusuzluqdan gözləri mürgü döyən itin tüklərinə sığal çəkə-çəkə elə bil qəzəbini soyutmağa çalışırdı. O bir anlıq başını qaldırıb üzümə baxdı. Mənim də həyəcanlı olduğumu görəndə sanki utanırmış kimi. Siz Allah, mənə fikir verməyin. Adam kimi oturub sizinlə danışıramsa, buna da şükür. Bütün həyatı məhv olmuş insandan bundan artıq nə gözləmək olar, dedi. Ona heç bir söz demədim. Daha doğrusu deməyə söz tapa bilmirdim. Gözlərimi döyə-döyə sakitcə durub onun üzünə baxdım. Sükut verilən bütün təsəllilərdən daha təsirli olur. Bəzən də əksinə. Bir dəfə Ohan içib evə sərxoş vəziyyətdə gəlmişdi. Onun içən vaxtlarını çox görmüşdüm, amma belə vəziyyətdə birinci dəfə idi ki, görürdüm. Otağa girən kimi divanın üzərinə sərildi, ağzına gələni danışırdı. Nə danışdığını başa düşmək olmurdu. Mən küçükləri yedizdirirdim. Bu vaxt oğlum Ruslan ağlamağa başladı. Ohan sərxoş gözlərini süzdürüb soruşdu. O niyə belə bağırır? Acdır, deyə onun axmaq küçüklərindən yaxa qurtarmaq üçün sanki fürsət tapdım. O, bir söz deməyib ayağı qalxdı və səndələyə-səndələyə stola tərəf yeridi. Mən onun nə etmək istədiyi ilə maraqlandım. O üzünü mənə tutub, içkinin təsirindən ağız burnunu əyə-əyə. Sən işinlə məşğul ol, mən uşağı yedizdirərəm, dedi. Və aşağı-aşa gidib stolun üstünə qoyulmuş uşağın süd butulkasını götürdü. Sonra uşağa yaxınlaşıb, butulkadakı südü ona içirməyə başladı. Uşaq yuxudan oyandığı üçün acmışdı və elə o dəqiqədə butulkanın başına keçirilmiş əmziyi ağzına aldı. O hana bildirdim ki, süd soyuqdur, uşağa ziyan edər. Onu qızdırmaq lazımdır. İstəyim küçüklərdən canımı qurtarmaq idi. O hanı isə səndələyə-səndələyə gəlib mənim sinəmdən basaraq divandan qalxmamağımı tapşırdı. Sən burada otur, hər şeyi mən özüm edərəm, deyib uşağı da qucağına alaraq o bir otağa keçdi. Onun yan otağa keçməsinin üstündən bir az vaxt keçdi. Dözməyib ardınca getdim. Ohan oğlumu stolun üstünə oturdub, şüşədəki mayeni ona içirdirdi. Qapının açıldığını görən kimi özünü itirdi və bərəlmiş gözləri ilə gah mənə, gah da əlindəki butulkaya baxaraq dəli mal kimi döyüküb qaldı. Əvvəlcə bir şey anlamadığıma görə sakitcə dayanıb onun hərəkətlərinə baxırdım. Birdən ağlıma gəldi ki, oğlumu otağa aparanda butulkada bir azca süd vardı. Onu da uşaq gözlərimin qabağında içib qurtardı. Bəs o hanım oğluma içirdiyi nə ola bilərdi? Birdən gözlərim döşəməyə sataşdı. Döşəmənin üstünə su calanmışdı. Həm də otaqdan kəsib silik qoxusu gəlirdi. Başım hərləndi və var gücümlə qışqırdım. Sən nə edirsən, əclaf? Uşağa nə içirirsən? O əlində şüşə qab donub qaldı. Mən irəli atılıb butulkanı onun əlindən aldım və var gücümlə divara çırptım. Şüşə qırıntıları ətrafa səpələndi. Uşağı stolun üstündən alıb sinəmə bastım. O möhkəmcə öyüyürdü. Barmağımı uşağın boğazına soxub zorla da olsa onu qusturmağa çalışdım. Uşağın sir-sifəti göm-göy göyərmişdi. Boğazına kəndir keçirilən adamlar kimi gözləri böyüyərək hədəqəsindən çıxmaq dərəcəsində idi. Bir neçə dəfə barmağımı onun boğazına salıb çıxartdım. Nəhayət onu qustura bildim. Uşağın ağzından sarımtıl rəngdə maye tökülürdü. Öyüdükcə az qalırdı, balaca ürəyi parçalanıb yerə tökülsün. Başımı itirərək dəli olmaq dərəcəsinə çatmışdım. Nə edəcəyimi bilmirdim. Bir azca marqanis tapıb ilıq suda həll etdim və onu uşağa içirtdim. Üstündən bir qədər keçəndən sonra oğlum bərk öyüdü. Mədəsində nə vardısa qusub yerə tökdü. Sonra ona bir stəkan kəmşirin çay içirtdim. Ohan otağın ortasında durub qalmışdı. Bu hərəkətindən utanıb yerə girmək əvəzinə ölməz ərməz mənə baxıb gülümsəyirdi. Onun bu həyasızlığına dözə bilməyib qışqırdım. Sən nə edirsən, ay əclaf? Belə də iş olar? Uşaq ölə bilərdi. O isə səfih öküzlər kimi başını bulaya-bulaya. O türk kiçikdir, ana heç nə olmaz, dedi. Mən hirsimi boğa bilməyib stolun üstündəki su ilə dolu qrafini götürüb ona tərəf tolazladım. Qrafin onun başının yanından ötüb divara dəydi və çilik-çilik olub ətrafa səpələndi.
Uşağı qucağıma götürüb bayıra çıxmaq istəyəndə o arxadan mənə yumruq vurdu. Yumruq boynumun ardını tutduğundan başım divara dəydi. Qucağımdakı uşaq da zərblə divara çırpıldı. Oğlum qışqırdı. Mənim də burnum paralanmışdı. Qan dayanmadan axırdı. O an uşağın qışqırığını eşidib bir-iki addım geri çəkildi. Həyətə çıxıb krantdan su aldım və uşağın üz-gözünü yudum. Otağa dönmək istəmirdim. İstəyirdim ki, uşağımı da götürüb buradan qaçım. Amma tezcə də fikrimdən daşındım. Bu qisası o anda qoyub hara gedəcəyim, düşündüm. Mən harada sakit ola bilərəm bundan sonra, deyə aklımdan keçirtdim. Uşağı da götürüb eyvana, xəstə arvadın yanına qalxdım. O yatmışdı. Mən uşaq qucağımda onun çarpayısının yanında oturdum və özümü saxlaya bilməyi bağladım. Qadını özümə ən yaxın adam sanırdım. Axı kimin vardı ondan başqa ki, dərd sərimi söyləyim. Ona görə də belə ağır vaxtlarımda təkcə onun mərhəmətinə sığınmaqla bir az sakitlik tapırdım. Qadın səsə yuxudan ayıldı və başını qovzayaraq həyəcanlı səslə bir neçə dəfə "Ohan! Ohan!" deyə çığırdı. Əlimi uzadıb onun qolundan yapışdım və ağlaya-ağlaya "Mənəm Səidə!" deyə onu sakitləşdirməyə çalışdım. Qadın sakitləşdi. Amma mənim hıçqırtı ilə ağladığımı görüb "Sənə nə olub? Niyə ağlayırsan?" "Ohan hanı bəs?" soruşdu. Bir söz deməyib səsimi içimə çəkdim. Valiya mənə işığı yandırmağı tapşırdı. Onun yastığının yanındakı tumbuçkanın üstünə qoyulmuş gecə lampasının düyməsini basıb işığı yandırdım. O başını çevirib üzümə baxdı və məni görən kimi qışqırdı. "Aman tanrım, bu nədir? Səni kim bu hala salıb, qız? Bu evdə nələr baş verir? Məni anlatsana, səni kim döyübdü?" deyə qadın cavab gözləmədən sualı sual dalıca yağdırırdı. Mən ona cavab verməyib susurdum. Əslində bu dəqiqə onun özündən də zəhləm gedirdi. Amma nə etməliydim? Bu evdə bircə nəfər dərdimə qalan bu qadın idi. Onu da özümdən incikmi salmalıydım. Qadın yenə də nələrin baş verdiyini soruşanda artıq susa bilmədim və açıb olub keçənləri ona danışdım. Valyanın haldan hala düşməsindən hiss etdim ki, danışdıqlarım ona əzab verir. O dişlərini bir-birinə sıxaraq ərinin qarasınca lənətlər yağdırmağa başladı. Ərinin iyrənc hərəkəti qadına yaman yer etmişdi. O bir anda olsun sakitləşmək bilmirdi. Bir azdan araya sükut çökdü. Valya bir kəlmə də olsun danışmayaraq donuq baxışlarını tavana zilləyib qalmışdı. O nə haqdasa fikirləşirdi. Handan hana başını döndərib üzümə baxdı və yavaş səslə, "Qızım, keç mətbəxə, əl üzünü yu, Allah onun cəzasını verəcəkdir." Uşağı onun çarpayısının yanına qoyub ayağa qalxdım və mətbəxə keçib üzümü yudum. Mətbəxdəki güzgüdə üzümü görəndə dəhşətə gəldim. Burnum şişmiş, üst dodağım isə parçalanmışdı. Bu görkəmdə əcaib bir varlığa bənziyirdim. O gecə səhərə qədər yatmayıb qadınla dərdləşdik. Həmin gecəki kimi onu özümə yaxın bilməmişdim. Halıma acıyaraq bundan sonra mənə kömək edəcəyinə söz verdi. "Sən mənə yaxşı bax, qızım. Çalışıram sənə bir köməkliyim dəysin," deyirdi. Başa düşürdüm ki, o xəstə olsa da ondan çox şey asılıydı. Mənə çox köməkli edə bilərdi. Valya həmin gecə mənə bir çox mətləbləri açdı və öz başına gələnləri söylədi. Dedi ki, o hanla Rusiyanın Stavropol vilayətinin Nadejda kəndində tanış olublar. O vaxtlar Ohan Nadejda kəndindəki hərbi hissədə proporşik vəzifəsində çalışırmış. "Mənim atam isə həmin hərbi hissədə komandir idi," deyə qadın olub keçmişlərdən söhbət açdı. Komandir qızı olduğumu biləndə uyan yörəmdə hərlənməyə başladı. Zəhləmi tökmüşdü. Bunun üstündə atam bir neçə dəfə ona xəbərdarlıq da etmişdi. Evimizdə onun barəsində söhbət düşəndə atam ağız burnunu əyərək "O sırtıq adama oxşayır," deyərdi. Anam isə o hanı tərifləyərək atamın nəzərində onu uzatmağa çalışırdı. "İndiki zamanda belə olmaq lazımdır," deyirdi. "Kişi gərək qaz kimi ayıq olsun. Yoxsa bu qatma qarışıqlıq içində itibata düşüb məhv ola bilər." Atamdan fərqli olaraq anamın ondan xoşu gəldiyini bilirdim. Amma başa düşə bilmirdim ki, o hanın hansı cəhətləri ona xoş gəlmişdir. Belə baxanda onda elə bir müsbət bir şey görməmişdim. Anamı çox istəyirdim, lap çox. Ona görə də onun istəyinin qarşısında söz deməyə özümü gücsüz sanırdım. Həm də yenicə orta məktəbi bitirdiyimə görə
Çox şeyi dərk edə bilmirdim. Zorla da olsa özümü inandırmağa çalışırdım ki, o pis oğlan deyildir. Ohanın ata-anası yox idi. Uşaq evində böyümüşdü. Özünün dediyinə görə ata-anasının üzünü belə görməyibdir. Babasını və nənəsini xatırlayırdı. Deyirdi ki, ara sıra onlar mənə baş çəkirlər. Sonra hansı səbəbdənsə qocalar da bu zavallıdan imtina ediblər. Uşaq evində böyüdüyünə görə Ohanın nə gözü, nə də qarnı doyurdu. Anası ölmüş quzular kimi gözləri onun bunun əlində olardı. Mənimlə ailə qurmaqda məqsədi də atamın vəsvəsindən, at sanından istifadə etmək olub. O, bu barədə mənə neçə dəfələrlə demişdi. Bəs mən nə etməliyəm? Qolumdan tutan kimim var? Məni adam eləsə, atan eləyəcək, deyərdi. Atamın ondan xoşu gəlməsə də mənə görə köməkli gedirdi. Nə eləsin, evin bircə qızı idim. Atamın ona köməkliyi elə oldu ki, onu zabitlər məktəbinə göndərdi və qaydanda o baş leytinant rütbəsi ilə geri döndü. Bir neçə ildən sonra kapitan, sonra mayor. Bura gələndən bir il qabaq isə ona patpolkovnik rütbəsi verdilər. Polkovnik rütbəsini isə o burada aldı. Hələ Stavropolda olarkən möhkəmcə arağa qurşanmışdı. Hər gün eşşəkçə içirdi. O qədər içirdi ki, lap it ölüsünə dönərdi. Alkaşlığına görə hələ əvvəllər bir neçə dəfə hərbi hissədən uzaqlaşdırmaq istəyiblər. Yenə də atam onun qanının arasına giribdir. Yoxsa toyuq kimi Allah bilir indi hansı küllüydə işələnirdi. Müharibə başlayanda biz Stavropolda idik. Çox yalvarırdım ki, getməyək, qalaq orada. Amma bacaranmadım onunla. Onların Stavropolda böyük diasporası vardı. Hərbi rütbəsi olan zabitləri məcbur edirdilər ki, vətənlərinə dönsünlər. O ham bura gələndə mən gəlmədim. Bir il yarım ondan ayrı yaşadım. Qızımız Larisa da mənimlə qalmışdı. Onda Larisanın 17 yaşı vardı. Bir neçə dəfə o ham arxamızca gəldi. Yalvarıb yaxardı. Məni inandırmağa çalışdı ki, müharibə bizlik deyil. Biz sakit bir güşəyə çəkilib öz həyatımızı yaşayacağıq, deyirdi. Nəhayət çox çək-çevirdən sonra sözlərinə inandım və ona qoşulub buraya gəldim. İstəmirdim ki, qızım atasından ayrı yaşasın. Necə olsa atasıydı. Onların bir-birlərindən ayrı yaşaması düzgün olmazdı. Bir neçə ay doğrudan da sakit bir yerdə yaşadıq. Yaşadıq deyəndə qızımla mən kirayə bir evdə qalırdıq. Ohanın isə həftədə, ayda bir dəfə üzünü görək ya görməyəydik. O öz keyfinin bəyi idi. Hansı cəhənnəmdə itib batırdı, xəbərimiz olmazdı. Bir də görərdin, günün birində haradansa peyda oldu. Həftələrlə, aylarla meşədə, dağ dərədə qaldığına görə get-gedə vəhşiləşirdi. Yalquzaq canavar kimi gözbaşı qaynayırdı. Olan qalan adamlığını da itirmişdi. Tapılanda da bizimlə hədə-qorxu ilə danışırdı. Gecələr yatan zaman başının altına silahını qoyub yatardı. Sizin kənd və şəhərlərinizin onlar tərəfindən işğal olunması Ohanı özününkülərinin gözündə milli qəhrəmana döndərmişdi. Hərbi hissədəki bütün nizam-intizam işlərinə o rəhbərlik edirdi. Hərbi əsirlərin dindirilməsi, onların dəyişdirilməsi və hətta güllələnməsi məsələsinə də Ohan baxırdı. Hərbi hissədəki zabitlərin hamısı ondan çəkinirdilər. O çox əzazil idi. Onun xislətində faşistlik vardı. Bu adamda ürək deyilən bir şey yoxdu. Onunki ancaq ölüb öldürmək, kəsmək, qan tökmək idi. Rus ordusunun zabitləri arasında da onun çox böyük nüfuzu vardı. Ohan əslində rusların adamı idi. Onlara işləyirdi. Müdafiə Nazirliyinin əməkdaşlarının görə bilmədiyi işləri Ohan aşırardı. Ona görə də dövlət tərəfindən ona çox böyük səlahiyyətlər verilmişdi. Onun qədər türklərə nifrət edən ikinci bir erməni tanımadım. Türk adı gələndə bu adamın beyninin qurduları qaynayırdı. İnsanda bu qədər nifrət hissinin olduğuna mən inanmazdım. Deyilənə görə, hələ ilk savaş başlananda öldürülmüş zabit dostunun intiqamını alan Ohan, siz tərəfdən əsir götürülmüş bir hərbiçinin damarını kəsərək, onun gözləri baxa-baxa qanını içmişdir. Bu adam manyaqdır. Evdə həmişə qan qadadan söhbət açardı. Adam öldürməkdən, baş kəsməkdən danışanda mənim ətim ürpəşərdi. Qızım ümumiyyətlə belə söhbətləri xoşlamazdı. O tablaşa bilmirdi bu söhbətlərə. Belə şeylərə öyrəşməyən yazıq qızcığaz elə bərk darxardı ki,
Hər gün mənə yalvarıb deyirdi: "Atamı başa sal, çıxıb gedək. Burdan qan iyi gəlir." Amma o hana heç cür başa salmaq olmurdu. Ailə, uşaq onun gözündə heç nə idi. O han məğlub edilməz bir komandir kimi dünyanı fəth edəcəyindən dəm vururdu. Deyirdi: "Dünya hələ bundan sonra erməniləri tanıyacaqdır. Anlayacaqlar ki, dünyada möhtəşəm və yenilməz erməni xalqı da vardır. Qoy hələ biz müharibəni udaq, sonra dənizdən dənizə müharibələrimiz başlayacaqdır. Bu daha böyük və dünyanı lərzəyə salan bir müharibə olacaqdır. Tarix erməni xalqının xeyrinə işləyir. Biz bu fürsətdən istifadə etməliyik," deyirdi. Heç nə başa düşmürdüm onun bu sərsəm danışığından. Axı o kimə və nəyə arxalanaraq bunları deyirdi? Bircə onu bilirdim ki, əgər Rus ordusu bir gün buranı tərk edib getsə, sizinkilər erməniləri bir gecənin içindəcə çəyirtkə kimi tapdalayacaqlar. Bütün dünya bilirdi ki, ermənilərin arxasında böyük Rus ordusu dayanır. Onlar rusların sayəsində at oynadırlar. Qızım bu vurçatdasına dözə bilməyib, bir gün şələ şüləsini də yığışdırıb çıxıb getdi Stavropola, babasının yanına. 20 yaşı tamam olandan sonra isə bir aktyor oğlanla ailə həyatı qurdu. Toyuna bizi də çağırmışdı. Ohan qızının toyuna getmədi. Müharibəni bəhanə gətirərək bircə övladının toyunda iştirak etməkdən boyun qaçırtdı. Mən isə qızımın toyunda iştirak etdim. Qayıdıb gələndən sonra isə bərk darıxmağa başladım. Onsuz da burada çox vaxt tək tənha yaşayırdım. Ohan evdə tapılmazdı. Tapılanda da başı sərxoşluqdan ayrılmazdı. Həmişə də başının dəstəsi olardı. Bir dəfə evə bir zabitlə gəlmişdi. O çox yaraşıqlı bir kişi idi. Ohandan fərqli olaraq oturub durmasından ağırlıq tökülürdü. Ona baxanda ürəyimdə fikirləşdim ki, kaş beləcə bir ərim olaydı. Onsuz da kişilər heç cür anlamaq istəmirlər ki, onlar qadınlarına lazımınca qayğı göstərməyəndə qadınları xəyallarında hansı xoşbəxt kişinisə axtarırlar. Mənim xoşbəxt kişim öz əl-ayağı ilə gəlib çıxmışdı yanıma. O gözəl oğlan da həmin gün diqqətini məndən ayırmırdı. Ohan içib kefləndiyindən ağzına gələni çərənləyirdi. Həmin axşam qonaq bizdə qaldı. Ərim ilk axşamdan sərxoş olub yatmışdı. Mən özüm bu yaraşıqlı oğlanın yatağına girib gecə səhərə kimi onun qoynunda yatdım. Bəs nə etməli idim? Gözləməli idim ki, mənim Fatih ərim nə vaxt dünyanı tutacaq, sonra mənə sahiblik edəcəkdi? Yoxsa bu mənasız müharibənin daş keçəkləri altında qalıb itpatamı düşməli idim? Elə o gündən Vitali deyilən oğlan mənim gizlin sevgilimə çevrildi. O yaxınlıqdakı Rus hərbi bazasında xidmət edirdi. Mayor idi. Vitali ilə sevgimiz uzun sürmədi. Tanrı onu da mənə çox gördü. Bir dəfə hərbi bazada necə olursa onun ayaqları altında mina partlayır və yazığın iki qıçını da qəlpə aparır. O bir müddət burada, hospitalda müalicə olunduqdan sonra harasa yoxa çıxdı və mən yenə də tək qaldım, deyə Valya dərindən köks ötürdü. Bir müddət keçəndən sonra xəstələndim. Xəstələnməyimə səbəb də kirayədə qaldığımız evin partlaması oldu. Hadisə olan gün gecə yarısı idi. Birdən bərk gurultu qopdu. Gurultunun qopması ilə evin tavanının qopub otağın ortasına düşməsi bir an oldu. Qorxduğumdandır ya nədən? Bir müddət dilim ağzım qurudu. Kəlmə kəsib danışa bilmədim. Bədənim də sözümə baxmırdı. Əsim-əsim əsirdi. Qaldığımız evi qrad qurğusu ilə vurmuşdular. Bu da müharibənin mənə verdiyi töhfə. Günlər keçdikcə vəziyyətim gün-gündən ağırlaşmağa başladı. Həmən qaldığımız ev cəbhə bölgəsinə yaxın olduğu üçün hər an təhlükə ilə üzləşə bilərdik. Ona görə də bir müddətdən sonra bura daşındıq. Buralar sakitlik olsa da daha mənim üçün elə bir əhəmiyyəti yox idi. Mən ömrümün axırına kimi beləcə qalacaqdım. Əvvəllər qulluğumu tutmaq üçün Ohan haradansa gənc bir qız gətirmişdi. Özümüzünkülərdən idi. Əslində o vicdansız qızı mənim üçün deyil, özü üçün tapmışdı. Qız bir gün yoxa çıxıb getdi. Bir-iki həftə baxımsız qaldım Ohanın öz ümidinə. Sonra sən gəldin. Hiss edirəm ki, səni mənə Allah yetirib. Sən yaxşı qızsan. Amma indi o əzlafın işlərini eşidəndə yaman pis oldum. Görürsən o yaramazın işlərini, Allah onun cəzasını versin, deyə o ərinin qarasınaca tüpürdü. Biz səhərə yaxın yatdıq. Tezdən həmişəki kimi oğlumun səsinə yuxudan ayıldım. Uşağın sir sifəti pörtmüşdü.
Əlimi onun alnına qoydum. Ot kimi yanırdı. Uşağa nə oldusa, o hadisədən sonra oldu. Onun qızdırmasını ölçdüm. Hərarət 39-40 dərəcə arasındaydı. İynə vurdum. Hərarəti biraz aşağı düşdü. O anda oyanmışdı. Həyətdə səsi gəlirdi. O bir neçə dəfə bərkdən məni çağırdı. Qadın mənə yerimdən tərpənməməyi tapşırdı. O an eyvana qalxıb mənim üstümə bağıranda Valya onu susturdu. Allah sənin cəzanı versin. Gör bu uşaq nə gündədir, dedi. Belə də iş olar? Allah bu zülmü heç götürərmi? Niyə Allahdan qorxub çəkinmirsən? O an yerindəcə mıxlanıb qalmışdı. O gah mənə, gah da arvadına baxaraq, onsuz da sərxoşluqdan ayılmayan yarıyuxlu gözlərinə döyürdü. Sanki deyilənlərin ona heç bir dəxili yox idi. Elə bir söhbət kənar bir şəxs haqqında gedirdi. O bir xeyli susandan sonra nəhayət ki dilləndi. Nə olub axı, dedi. Mən heç bir şey başa düşmürəm. Mənim nə günahım var, bir desənə, deyə arvadından soruşdu. Valya ərinin bu hayasızlığı qarşısında dözməyərək, Nə günahım var deyirsən? Sən başdan ayağa elə günah içərisindəsən. Axşamki hadisəni niyə yadına salmırsan? Yoxsa unutmusan elədiklərini? Nə olub? Mən heç bir şey xatırlamıram, deyə o özünü bicliyə vurdu. Heç nə olmuyub? Lənətə gələsən səni. Özünü günaha batırmısan. Sənə çoxluca dua edib tövbə etmək lazımdır. O han deyilənləri sanki eşitmirmiş kimi, uf tulası kimi qulaqlarını sallayaraq durub baxırdı. O handan hana üzünü mənə tutub qışqırdı. Həyədə düşəcəksən ya yox? Eşitmirsən küçüklərin səsini? Görmürsən onlar ağzından necə zingildiyirlər? Tez ol, dur onları. Söz onun ağzında qaldı. Valya onun üstünə qışqırdı. Sən nə etdiyinin fərqindəsən, Ohan? Sənin ağlın çaşıb nədir? O əsir olsa da anadır. Onun südəmər uşağı vardır. Yaramaz axı belə şeylər. Sən bu işlərə qarışma, deyə Ohan arvadının üstünə bağırdı. Mən heç nə bilmirəm, amma onu bilirəm ki, Allah bunun üstündə sənin cəzanı verəcəkdir. Bundan çəkin, sənin də balan var axı, deyə Valya ağlamsındı. Ohan daha bir söz deməyib, bir qədər sustu. Geri dönüb gedərkən üzünü mənə tutub acıqla. Küçüklərə yal hazırla ver, qoyma az qalsınlar. Gəlib görsəm ki, onlar acdırlar, onu da özündən küs. Valyanın qahmar çıxması məni bir azca sakitləşdirdi. Ürəyimdə fikirləşdim ki, nə yaxşı bu qadın varmış. Yoxsa mənim aqibətim necə olardı? Səhər yeməyi hazırlayıb xəstəyə verdim. Sonra uşağı yedizdirdim. Uşağın qızdırması hələ də düşməmişdi. Bütün bədəni ot içərisində idi. Ona yenə iynə vurdum. Həyətə düşərkən uşağı Valyanın yanına qoymuşdum. Fikirləşdim ki, həm uşağa həyan olar, həm də özü darıxmaz. Həyətdəki daxmaya girəndə hər tərəfi tör-töküntülü vəziyyətdə gördüm. Qarşılıqdan ayaq basmağa yer yox idi. Otaqları silib təmizləməyə başladım. İşimi qurtarandan sonra yal bişirib küçükləri yedizdirdim. Gün ortaya yaxın oğlumun qızması yavaş-yavaş düşməyə başlamışdı. O özünü bir qədər yaxşı hiss edirdi. Axşam Ohan evə dönmədi. Biz həmin gecə rahat nəfəs aldıq. O evdə olarkən elə bil evin havası da zəhərlənirdi. Adam bir udum nəfəs almağa çətinlik çəkirdi. Valya ilə oturub yenə də dərdləşirdik. Oğlum da keçən axşamki gərginlikdən sonra rahatca uyuyurdu. O gecəki kimi qadınla heç belə yaxın olmamışdıq. Onun hərəkətlərindən özümə qarşı bir doğmalıq hiss edirdim. Valya mənə deyirdi, sən doğma qızımdan da mənə artıqsan. Qızım xəstələndiyimi bilsə də, yolun uzaqlığını, müharibənin getdiyini bəhanə gətirərək gəlib bir gecəlik də olsun yanında qalıb qulluğumu tutmayıbdır. Əlbəttə, onu başa düşürəm. Onun da ailəsi, uşağı var, deyərdi. Amma mən də anayam axı, deyə Valya kövrələrdi. Qadının danışığından hiss edirdim ki, o öz doğma balasının yolunu necə də intizarla gözləyirdi. Xəstə qadının gözlərinin dərinliyində sonu görünməyən bir intizar, bir həsrət gizlənirdi. Hər halda o, düçar olduğu xəstəliyin əzabını çəkərkən, doğma qızının yanında olmasını arzulamaqda haqlı idi. Telefonla danışanda qızı təkid edərdi ki, anası onun yanına, Stavropola gəlsin. Valya getməkdən boyun qaçırardı. Belə vaxtımda gedib onlara yük olmaq istəmirəm, deyirdi. Hər halda bu onların öz işi idi.